Sponsorlar Filli Çay ve Maliocik Art Design Grupu. ATV'de mənim süfrəm efirdədir. Mən yenə gəlmişəm sizə dadlı təyamlar və maraqlı proqram təqdim etməyə. Kimlə? Ürəyimlə birgə. Ürəyim, necəsən? Sağ ol, sən necəsən? Yaxşıyam, yaxşı olasan. Nəsə səsin zəif gəlir. Üzüldü də ürəyim. Mehman usta gəlib bir yemək pişirsəydi yiyər. Gəlsin də onda. Mehman usta buyur. Necəsən ay Mehman? Salam, yaxşıyam. Çox sağ olun. Necə gedir işlər? Yaxşıdır, şükür Allah. Necəsən ay Mehman? Hələ ki işləmirik də restoranlar. İnşallah işləyərsən, inşallah. Mehman usta məni eşitmirsən? Eşidirəm, ayrı. Nə hazırlayırsan bugün ay Mehman? Bugün deməli murğu turş pişirəcəm, turşu kabab deyirlər. Keçən dəfə də pişirmişdim murğu. Buna dünən oldu da yedik. Deməli bu başqa murğu turşdur. Çünki bizim sən murğu turşşunassan qardaş, yoxsa bu Azərbaycan mətbəxinin çox geniş olduğuna görə çox deməli milli mətbəximizin Çeşid çoxdur da, yəni sən artıq murquduşu bilmirsən. Murquduşun növləri çoxdur. Murquduşu bilmirsən ki, artıq nə formada pişirəsən. Turşun kabab pişirir. Nə lazımdır bizə? Deməli, bunun üçün bizə dana və yaxud quzu əti lazımdır. Quzu əti cəfəri ilə bir yerdə ət maşınından çəkilir, bolluca cəfəri ilə. Deməli, ayrıca soğan qovrulur. Elə bölgələr var ki, onu soğan qovurmurlar. Soğansız eləyirlər. Biz hansı bölgəni eləyirik? Ya soğan elədiyimizə biz deməli cənub bölgəsinə aid olan murğu turşu bişiririk. Soğanla kərə yağı və cəfəri. Soğan ayrıca qovrulur. Xırda çəkdiyimiz deməli cəfəri ilə bir yerdə. Qarışdırmısan artıq? Yox, qarışdırmamışam. Duz istiot vuracam. Və başda artıq prosesə qarışdıracaqsan, prosesi tamaşaçılara. Fərid, mən sən sözlə bir qüvvət verim. Buyur. Sən dedin ki, bizim mətbəximiz çox çeşitlidir də, murğu turş da çox çeşitlidir. Bəli. Bir ingilis səyyahı Azərbaycanda qonaq olur, bəli. Sonra gedir öz kitabında belə bir şey yazır ki, mən Şamaxıda xanın qonağı olmuşam, bəli. 150 cür yemək gəldi süfrəyə, yığışıldı, 140 cürdə yemək bir gəldi. Bu təsəvvür elə ki, bu yeməyin çeşitlərinin çoxluğundan. Azərbaycan mətbəxi zəngindir, genişdir. Hətta o qədər genişdir ki, digər ölkələr bizim yeməklərə əl uzadır. Yəni, uzatsınlar, amma artıq dünya bilir ki, bu təyamlar bizim təyamdır. Çünki quyuya su tökməklə quyuda su olmur. Bu murğu turşu da biz tək yiyə bilmərik, bizə qonaq lazımdır. Qonaqlarımızda iki gənc sevilən ifaçı, illərdir mahnıların çox sevərək dinlədiyim, dostlarım deyə bilərəm, yəni yaxın insanlar Vüsal Hacıyev və Pərviz Abdullayev. Buyurun, necəsiz? Xoş gördük, sağ olun. Siz necəsiniz? Salam eləkəm, mənim sürəmdə sizi xoş gördük, necəsiz? Sağ olun. Az gəlmişsiniz, yoxsa tox gəlmişsiniz? Yaxşı, həmişə ağzımda. Murğu duşu gözləyirik. Necədir işlər? İşlər deyəndə hər şey qaydasındadır, çox şükür. Son dönəmlərdə olan bu hadisələr təbii ki, bizi həm məyus edir, həm də ki, qururlandırır. Bəli, bəli. İstəyərdik ki, biz də gənc olaraq Qarabağımızı əldə eləyək. Bəli. Mən də bir tərəfim Şuşalıdır. Biz də Qarabağ həsrətində yaşayan bir ailəyik. İnşallah orada ifalarını orada eləyərsən. Bu dəqiqə... Çünki Şuşalığım orada keçib mənim. Keçib mi? Bəli, bəli. Mən Şuşalıyam. Yəni sənətlə Şuşalı gedirəm. Amma Şuşada uşaqlıqdan gəlmişsən də, olmamışsın. Yəni 4 yaşına kimi, 4 yaşına kimi orada olmuşsan. Necə xatırlayırsan? Yəni yadda qalmayıb da. Çox yadda qalır. Yadda qalır. Şəkillərim var. Kanalda Nanənin belişində, yəni yayınlanmışdı, mənim haqqımda beliş getmişdi. Yəni orada mənim şəkillərim cıdır düzündə. Mən Vüsalın sözünə bir qüvvət verim. Mən ürəyimdə danışım. Mən salamlayıram sizi. Pərviz xoş gəlmisiniz. Sağ olun, xoş gəlmisiniz. Fərid sizi görəndə ürəyin yadından çıxartdı, amma Fərid yadında saxla ki, ürəyin var ya burada. Sən ürəklisən. Vüsal, bugün elə dönəmdəyik ki, mən demək istəyirəm ki, hamımız Qarabağlıyıq. Bəli. Bugün hamı Qarabağlıdır. Razıyam. Yani. Pərviz Gəncəli olsa da Pərviz də Qarabağlıdır. Bəli, yəni, hamımız Qarabağlıyıq. Biri siz necədir? Kim ki Qarabağı mən görüb, orada yaşayıb, ona görə biraz daha çox həsrətində olur. Bəli, həm də yəni, mənim atam 92-ci ildə Ağdərədə gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Allah rəhmət eləsin. Sağ olun, ona görə də biz həmişə ermənini həmişə tanımışıq, bilmişik bizim düşmənimizdir və qəhrəmanlarımızı da tanımışıq, onlarla da fəxr eləmişik. Fəxr eləyirik. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, sənin atan daxil. Şəhidlər ölməz, vətən bölünməz. İnşallah qələbəyə az qalıb. İnşallah sənin atanın qisası və bütün Azərbaycan şəhidlərinin qisası tezliklə
alınacaq. İnşallah. Vüsal, sənin xatirələrindən danışırdıq. Yəni Şuşada iki xatirələr. Ən çox nəyə xatırlayırsan Şuşada? Həyatımızdə quyumuz var idi. Quyudan çox gözəl, şirin su çıxırdı. Yəni çıxardıq, içirdi. Pişkom gedirdi bazara nənəmlə, rəhmətli nənəmlə. Allah rəhmət eləsin. Piyada yəni gedirdiniz. Piyada gedirdi, bazarlıq eləyirdi. Yəni 4-5 yaşım da olsa, yəni hamısını xatırlayıram. Tut ağacımız var idi. Tut ağacını istədim. Xeyr, bəlkə biraz oxuyasınız. Yəni o günləri yadım. Tut ağacını. Tut ağacım, tut ağacım. Aman yerim, güman yerim. Xatirələr qanadında. Yaşatdığım pənah yeri. Yani, indi sən. Tut ağacım, tut ağacım. Sirli sözüm, güman yerim. Tut ağacım, ucalıdır. De arzuma necə çatım. Misal geçsin bu yerim, misal. De köksünə necə çarpazdaq çəkmişəm. Necə körpə budağını mən əzmişəm. Bir gün şirin xatirələr soradıyla səni gözləyəcəyimi bilməmişəm. Şuşadakı bütün tutağacılar, ağacları bizi gözləyir. İnşallah o tutağacılarının altında Şuşada məclis qurarıq. Bu təamlardan orada yeyərik. İnşallah, inşallah. Şuşada olsam bak çəyirtikələri yığırdım cıdır düzündə qablara. Gətirdim evdə onlarla oynayırdım. Hamısını xatırlayıram. İnşallah yenə cıdır. İnşallah övladların orada oynayar inşallah. İnşallah. Özüm də oynayaram da nə olar. Oynayarsan inşallah, inşallah. Pərvisəndən ifa etmək istəyirdi elə verilmiş. Bəli, böyük məmnuniyyətlə Azərbaycana aid bir mahnıdır. Musiqisi Faiq Sucəddinov və sözləri Baba Vəziroğluya aiddir. Yeni bir mahnıdır. Gəlsin. Eyvallah. Eyvallah. Heç zaman solmaz gülüm, arzum muradım mənim. Sənsiz mənim nə günüm, həyatım mənim. Heç zaman solmaz gülüm, arzum muradım mənim. Sənsiz mənim nə günüm, həyatım mənim. Vətən eşqindən əzəl, əzəl görmədim. Dünyada səndən gözəl, gözəl görmədim. Azərbaycan şərəfim canım, sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan, Azərbaycan şərəfim canım, sənsən eşqim adım sanım Azərbaycanım. Düzüm vətən, gecəm gündüzüm vətən. İlk eşqim son mənzilim, hər sözümü vətən. Aranım düzüm vətən, gecəm gündüzüm vətən. İlk eşqim son mənzilim, hər sözümü vətən. Vətən eşqindən əzəl, əzəl görmədim. Dünyada səndən gözəl, gözəl görmədim. Azərbaycan, Azərbaycan şərəfim canım. Sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan, Azərbaycan şərəfim canım. Sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan şərəfim canım, sənsən eşqim adım sanım Azərbaycanım. Azərbaycan, Azərbaycan şərəfim canım, sənsən eşqim adım sanım Azərbaycanım.
sen eşkim adım sanım Azerbaycan. Azerbaycan, Azerbaycan şerefim canım. Sen sen eşkim adım sanım Azerbaycan. Azerbaycan, Azerbaycan şerefim canım. Sen sen eşkim adım sanım Azerbaycan. Allah, bravo. Ne güzel sözleri var Ferit. Gör ne güzel sözleri çok var. Çok güzel. Dünyada senden güzel güzel görmedim. Hakikaten. Bak, cennet görmek isteyen Azerbaycan'a gelsin. İgitli görmek isteyen, mertli görmek isteyen Azerbaycan'a gelsin. Konakperverlik görmek isteyen. Üreğinize sağlık. Üreğinize sağlık. Üreğine sağlık çok ayalı bir ifade. İnsanda ruh yüksekliği yaradır. Dövüşmək insan istiyor. Hakikaten bu ruhu yaradır. Təşəkkür edirəm. O sənin ürəyindəki vətənpərvərlikdəndir. Mən inanıram ki, belə ürəkdən ifa eləmişsən. Və ürəkdən yemək bişirən insanlar da var. O insanlardan biri də mehmandır. Hazırda murqutuş hazırlayır. Ay Rüsan, keçən dəfə də hazırladı bunu toyuğuna. Murqutuşu adı kim qoyub? Murqutuşu o vaxt babalarımız qoyub. Qədim yeməkdir. Bəli, qədim Azərbaycan mətbəxinin. Turşlu var, abqora var, üzümün yetişməmişindən ondan vururlar, ona görə murqutuş. Çox adam bilmir, yəni bu yeməklər heç internetdən də yoxdur, heç bir informasiya yoxdur. Deməli. Mən onlar internetin üçün də bunu. Düzsən yoxdur, yəni olacaq bunu. Dədə-babadan da keçə-keçə gəlib də, yəni. Bəli, bəli. Bir dənə say içindəkilərin. Deməli, dana əti və yaxud quzu əti ət maşınından çəkilir, cəfəri ilə bir yerdə. Niyə cəfəri də? Yəni niyə keşniş olmaz, şüyd olmaz? Niyə niyə cəfəri? Yeməyin deməli tərkibi belədir. Ayrıca soğan qovrulur. Kim soğan istəmirsə, soğan yəni vura bilməz. Belə fındıq boyda küftəciklər hazırlanır, bunu tavada qovracaq, qorulduqdan sonra üzərinə soğanı əlavə eləyəcəyik, bolluca cəfəri doğranır üzərinə. Hələ bu? Yox, sonra abqora, kimdə abqora yoxdursa, limon suyu vura bilər, limon suyu vura bilər. Bəli. Və, turşəng olar mı? Yox, yox, yox. Yox, yox, cəfəri. Olmaz. Təşəkkür edirəm. Kimsəsə vura bilər, ancaq bu yeməyin reseptorası. Bildim, anladım. Mehmandan maraqlı bir yemək hazırlanır. Birazdan dadacaq. Fərid, onlar bir sual verir. Buyur, buyur. Rüsala mən sual vermək istəyirəm. Aycan. Xatirələrin danışdı, 4 yaşına qədər Şuşada olub. Şuşa yeməkləri necə? Yadında qalıb. Qarabağ yeməkləri. Məsəl üçün. Niyə yadında qalıb? Evdə indi də pişirilir. Amma orada yediyin dadlar. Plov yadımdadır. Başqa döşəmə plov. Döşəmə plov. İndi də anam da mənim şalıdır. Bəh, bəh, bəh. İndi də anamın yəni plovu tam başqa dadıdır. Şalların şüt plovu da var. Şüt plovu da var. Bəli. Əvvəllər pişirdi. Son zamanlar anam pişirməyib amma yadındadır. Yəni ki keçən dəfə mən pişirmişdim. O şalların döşəmə plov. Şüt plov da pişirilir. Plov yəni yadındadır. Qarabağ mətbəxi. Sən özün mətbəxdə yəni nəsə hazırlaya bilirsən yoxsa? Əvvəllər hazırlayırdım. İndi nəsə son zamanlar bilmirəm yaş sözün deyə ya maraqsızlaşıb. Amma kebab çəkirəm. Kebab bilirsən. Kebab çəkirəm. Yumurta qızardırsan, kartof qızardırsan mən. Yox, yox, yo, elə normal yeməklər. Bilirsən. Bilirəm, prosta sadəcə olaraq yəni ki marağım yoxdur deyənə. Amma keçsəm kuxniyə mən ac qalan deyiləm. İnanıram. Gəncə bölgəsi. Mətbəxin ən dadlı təyimləri ordadır. Gəncə dolması. Qəşəng mən hazırlayıram. Amma o Gəncə paxlavasının xüsusi gözəlliyi bilirsiniz nədədir? Onu közdə bişirir, üstünə yığırsan o közdə bişirir. Bir belə olur. Bir belə-belə. Öz onu hazırlamaq üçün xanımlar əldən düşürlər həqiqətən. Və Gəncəlilərin o qonaqpərvəri, o qadan alım o kəlməsi var. Yəni qadan alım. Bu və Gəncə əhalisi, yəni ümumi Azərbaycanın hər yeri qonaqpərvərdir, amma Gəncəlilərdə başqa bir kübarlıq var. Bir xüsusi cəlb etmə var. Buradan bütün Gəncəliləri salamlayıram. Bütün Azərbaycanlıları salamlayıram. Musiqi zövqləri də başqadır. Belə deyim, musiqi zövqləri də çox mükəmməldir. Mükəmməldir və səliqəli musiqilərə. Necə ki Şuşa beşikdir, Şuşa musiqinin beşiyi olub. Yəni mən deyərdim ki, Gəncədə də çox böyük zövqlü musiqiçilər var, yetişir və əhali özü də çox böyük zövqlüdür. Yəni mən özüm də tez-tez toylara gedirəm ora. Yəni görürəm ki, onların zövqü çox gözəldir. Cəsurdur Gəncəlilər. Həm Cavad xanın vətənidir, yəni Gəncə dora və belə əhval ruhiyyədə olmuşkən sizdən də bir ifa istərdim. İstəyərdim El yolunda mahnısı ifa eləmişəm. Ələkbər Tağıyevin bəstəsidir. Nisa xanım Qasımova Allah ömür versin. Çox gözəl sənətkarımızdır. Onun repertuarını çox sevdiyim üçün istədim ki, onun repertuarından bir mahnı ifa eləyim. El yolunda. Buyur. Thank you.
bergamotlu, Earl Grey'li filli çay. Baxın, adı da rahatdır. Filli, filli. Yeni bir brenddir. Astara çayın brendidir. Xammal Şri Lankadandır. O gözəl Şri Lanka diyarından gələn xammal Astaramızda qablaşdırılır və filli çay brendi altında satışa çıxarılır. Bütün marketlərdə var. Uşağı elə bu dəqiqə göndərin. Deyin ki, onu fillidən al, gətir. Siz də dadın, bergamotlu çaydan zövq alın. Əziz izləyicilər, sizə Malyoçek haqqında danışmaq istəyirəm. Xanımlar, daha yaxın əyləşin. Əgər sizin evdə çoxdandır geyindiyiniz cins gödəkçələr varsa, Malyoçekə müraciət edin. Instagram səhifəsi belə gedir. O xanım sizin gödəkçələrinizin üzərinə müxtəlif növdə dekorativ tərtibatlar verəcəyi, rəsimlər çəkəcəyi. Əgər siz hədiyyə etmək istəyirsinizsə yaxınlarınıza portret və müxtəlif növ tablolar, onun üçün də Malyoçekə müraciət edə bilərsiniz. Təşəkkür edirik. Instagrama daxil olun. Əl işləri ilə daha yaxından tanış olun. İnanıram ki, studiyamızı bəyənirsiniz. Dizaynlı, loft üslubda bir studiyamız var. Bu studiyanı Abşeron Design şirkəti bizim üçün təşkil edib, yəni hazırlayıb. Hər hansı bir şəkil internetdən tapın, göstərin onlara, eynisini hazırlayacaq. Hər cür mebel hazırlayırlar. Mebellə, taxtayla bağlı hər cür mebellər Abşeron Design şirkətində. Instagrama elə indi daxil olun və ya 070-241-0061 nömrəsinə zəng eləyin, işlərlə daha yaxından tanış ola bilərsiniz. Siz də mətbəxinizin ümumilikdə bütün mebellərinizin gözəl olmağını istəyirsinizsə, Abşeron Design xam mebel şirkətinə müraciət edin. Təşəkkür edirəm. Sağlamlığımız üçün təmiz su önəmlidir. Bu təmiz suyu müxtəlif cür əldə etmək olar. Biz bu cür əldə etdik. Sintra-ya müraciət etdik və Sintra şirkəti bizim mətbəxə bu su filtrini quraşdırdı. Sintra İspanya brendidir və dünyada ən çox satılan su filtr şirkətlərindən biridir. Baxın, bizim mətbəximizdə gündəlik istifadə etdiyimiz su Sintra filtrlərindən süzülərək dupduru, göz yaşı kimi təmiz olur və yeməklərimizi, çaylarımızı bax bu su ilə hazırlayırıq. Sintra, siz də müraciət edin, kredit şərtləri də mövcuddur. Sponsorlar: Filli Çay və Malyoçek Art Design Qrupu. Reklamlar bitdi. Pərviz və Vüsal qonağımdır. Mehman isə maraqlı yemək bişirir. Soğanını artıq qovurub və indi kiçik kündəcikləri deyim, yoxsa nə deyim buna? Kiftəcikləri. Dana və yaxud quzu ət maşından çəkilir cəfəli ilə bir yerdə soğansız. Kimsə götürüb soğan vurar. Pərviz elə maraqla baxır. Onda kiftəciklər dağıla bilər. Bunun axırı nə olacaq? Və bunu bax, gördüyünüz kimi yağda qızardacı, qızarandan sonra soğan əlavə olunur. Deməli, kim istəsə soğansız da bişirə bilər. Belə küftəciklər qorulandan sonra bolluca cəfəri əlavə eləyəcəyik. Duz istiot vurulacaq və abqora əlavə olunub. Vamodda bişirilər. Abqora əlavə eləndə xəbər eləyərsən. Baş üstə. Oldu, qardaş. Yorulmayasan. Mən bir söz deyim, Fərid. Bəli. Mehman usta, adətən murgu tuşlar aşla yeyilir, plovla yeyilir. Bu çörəklə yeyiləcək. Yo, biz bunu bişirəcək, bunu yeyəcəyik. Sabah elə bir aşı yeyəcəyik. Hə, belə olacaq. Elə olacaq. Bəli, o formada olacaq. Qardin lazımdır, sonuna qardin lazımdır. Bu gün bir vaxt çatmaz, yəni eləmədi. Fərviz, bəli. Bayaq bildirdin ki, atan şəhid olub. Bəli. O dövrlərdə neçə il döyüşdü? 2 il, il yarım. Neçə yaşın var idi o vaxtı? Mənim 5 yaşım var idi. 5 yaşım var idi. Xatırlayırsan mı atanı, döyüş yolların? Gəlib gedirdi mi yoxsa birbaşa? Bəli, bəli, gəlib gedirdi. Amma sizin deyim ki, biraz belə tam həm elə bilirəm, görmüşəm, həm də elə bilirəm. Biraz dumanlı gəldi. Dumanlı gəldi. Amma bilirəm ki, görmüşəm, bəli. Neçə təbəlisən? O vaxtlarda 86. Neçə təbəlisən? Amma mənim də Allah rəhmət eləsin. Mən də atam 2 il vuruşu, yəni polis hissi olub, polis mayor. Allah görməsin. Batalyonun yəni komandiri olub. Amma mən o illəri çox yaxşı xatırlayıram, Sovetskidə olurduq. Çox həyəcanlıydıq, dəhşət. Yəni atamın zəngini gözləyirdik. Artıqsa 2 həftədən bir zəng gəlirdi, ya gəlmirdi. Yəni o ərəfələrdə çox həyəcanlı idi, daha çox anam həyəcanlı idi. Biz hətta mən məktəbdə oxuyurdum artıq. Gedib gələndə mən fəxrlə dedim ki, atam mənim müharibədə vuruşur, batalyon komandiridir. Çox şükür. Və bir də Allah ömür versin. Ömür versin. Atamın cibindən tapılan bir dənə güllə o məndədir. Saxlamısan, anacığım.
saxlamışam. Allah'tan mənə veriblər, mən də onu saxlamışam. Nə gözəl, görsən Fərid, bax, burada... Qəhrəman övladılar, qəhrəmanlar heç vaxt unudulmur. Vüsal deyir ki, Vüsal deyir ki, biz həm də fəxr edirdik, görün, bizim millətə baxın, döyüş bir tərəfdən də qürurdur. Bəli, qürur duyurduq. Həqiqətən, bu gün də... Bu gün nə qədər könüllülər var? Bəli, bu gün də... 30 minlə artıqdır artıq. Bəli, həqiqətən də çox qürur hissi duyuram və belə fikirləşirəm ki, əgər torpaqları, torpaq yəni qanla alınmalıdır, şəhidlərimizə də Allah rəhmət eləsin. Hər tərəfdən Ermənistana sanki bir zərbə var, hər tərəfdən, bütün ölkələrdən. Bizə dəstək olan dövlətlər, Türkiyə, Macaristan, daha sonra Pakistan, bütün əksər dünya ölkələri bizi, İtaliya hətta bizə dəstəkdir. Bu illərin siyasəti nəticəsində bu əldə olmuşdur. Çünki haqq həmişə haqqdır. Amma biz gücümüzü mütləq göstərməliyik. Mütləq göstərməliyik. Bəli, haqq həmişə haqqdır. Həqiqətən də yəni bir gün vaxt gələcək ki, biz... O həqiqət günəş doğacaq. Bəli, bəli, mütləq. Biz anadan olanların Allaha inanmışıq. Sənin atanın ruhu bu dəqiqə gözləyir qisası. Bəli, bəli. Onlar bu dəqiqə gözləri yoldadır. Məncə, mən fikirləşirəm ki, onlar çox rahatdırlar. Onlar çox gözəl... Biz varıq. Gözəl bir yerdədirlər. Bəli. Yəni, biz çalışaq ki, onlara yaxınlaşaq və yaxud... Bəli, onlar rahat olmalıdır. Çünki belə oğlanlar var, belə igidlər var, davamçılar var. Yəni, onların davamçıları. Güclü ordumuz var. Və mən belə düşünürəm ki, məsələn, bütün bizim torpağımız uğrunda olan bütün şəhidlər həm bizim atamızdır, həm əmimizdir, həm dayımızdır, həm qohumumuzdur, həm də qardaşımızdır, dostumuzdur. Vətən əslində bizim anamızdır. Həyatda görməmişik və yaxud, amma biz onların haqqında eşidirik həqiqətən də ürəkdən. Çünki onlar qürur mənbəyimizdir, onlar həmişə yaşayır ürəyimizdə, qəlbimizdə. Biz onlardan fərq edirik. Bir neçə gündə xalqımız öz birliyini göstərdi. Təbii ki, bu sübut idi ki, yəni biz hamımız yumruq olaraq bir yerə zərbəmizi vuracaq inşallah. Ali Baş Komandanın təbii ki, əmri. İnsanda istər-istəməz o görüntünü görürdün, bir qürur hissi, dayanmaq istəmirdin, həyəcanlanırdı insan. Bu Azərbaycanlı olduğun üçün yenə orada həmin gün 2 qat, 3 qat, 10 qat, 100 qat fəxr elədi. Dünya Azərbaycanlılar da, yəni bilirsiniz ki, birləşdilər. Bəli, birləşiblər. Mən həmişə istəyirəm ki, Azərbaycanlılar hər bir şeydə diqqətli olsunlar. Həmişə yalnız torpağımızı və başqa heç nəyə fikirləşməyək. Yalnız torpağımızı fikirləşək və məntiqli öz deyək ki, hərəkətimizi edir. Bəli, bu dəqiqə biz cəhbədə deyilir, arxa cəhbədəyik. Siz sənətçisiniz və biz bu formada dövlətə dəstək olmalıyıq. Bəli. İnsanları ruhlandırmalıyıq verilişlərlə, ifalarla. Baxın, sizin vətən haqqındasınız ki, ifalarınız inanıram ki, ekran qarşısında əyləşən bütün azərbaycanlıları, əskər analarını, şəhid analarını hamısını ruhlandırdı, qürurlandırdı. Bunun üçün sizə təşəkkür edirəm. Sənin atan o formada döyüşüb, şəhid olub, sənin atan döyüşüb, bəli, onlar o formada töhfə veriblər, siz isə bu formada töhfə verirsiniz. Bu aprel döyüşlərində də, məsələn, bir neçə o qəhrəmanlıq göstərən insanları tanıdım və mən onlardan biraz söhbət elədim. Allah can sağlığı versin, Rafael Coşkun bu şəhərdə komandasından biz bir neçə dəfə Cocuq Mərcanlı, Lələtəpə o zirvəsində əsgərlərimizlə görüşlər oldu. Yəni, onların mən də mahnı oxuyurdum. Amma orada bir neçə o güclü insanlarla, dostlarla söhbət elədik və mən orada gördüm ki, biz həqiqətən də biz heç nədən qorxmuruq. Yəni, insan hiss eləyər də sən qorxanda və yaxud yəni, amma orada görürdüm ki, orada böyük mübariz cəhbə, yəni kəndlərdə, şəhərlərdə yaşayan azərbaycanlılar çox mübarizdirlər. Onlar düşmənlə yaşamağa alışıblar. Onlara, onlar üçün o səslər adidir. Bəli. Yəni, onlar üçün bu dəqiqə əmir verirsə, inanıram ki, orada bir adam da belə geri çəkilməz. Hamı irəli gedər. İnşallah da gedəcəyik. Fərid, bir sən sözlə qüvvət verin. Yəni, qüvvət verin deyəndə maraqlı bir bayaq dedin, sənətçilər öz töhfələrini verməlidirlər. Mən elə bir sual vermək istəyirəm. Bildiyimə görə onların bir layihələri var. Aygün Sərəzadə ilə. Bəli. Şəhidlərlə bağlıdır. Danışardır zəhmət olmasa. Əslində mənə aid deyil, təkcə, yəni mənə aid deyil. Orada Pərviz Abdullayev də iştirak eləmişdi, Alma xanım iştirak eləmişdi, Nigar Cəlilova. Bir çox sənətçikarlarımız iştirak eləmişdi. Yəni, şəhidlərə həsr ondan gözəl bir əsər idi. Çox güclü bir əsər idi. İşıqlandırdılar.
ve eyni zamanda başka bir proyekt de vardı. Elin Bayrağı. Bəli, Elin Bayrağı. Nurlan Növrəsli. İstiklal marşı da var. Yani bunlar hamısı vətənpərvərlik mövzusunda olan bir mahnılardır, yeni mahnılardır. Mən istəyərdim ki bütün efirlərimiz bunları tez-tez işıqlandırsınlar. Mütləqdir. Çünki biz orada yəni sözün əsl mənasında Aygün Səmənzadə sənəti orada parlayır və ətrafında siz ikiniz də Aygün Səmənzadə bəstələrinin ifaçılarısınız və sizin bilmirəm tərziniz tam fərqlidir. Digərlərinə oxşamırsınız hər ikiniz. Tərz olaraq təbii ki Aygün Səmənzadə musiqilərinə yaraşır səsimiz. Bəli. Ahəngimiz. Ümumilik özünüz, danışığınız, tərbiyəniz o əsasdır. Çünki Aygün Səmənzadə musiqisi Azərbaycan musiqisinin təməlindən bəhrələnmiş peşəkar bir musiqidir və də biz də peşəkar ifaçı olaraq təbii ki o musiqiyə yaraşırıq. Fərid o yəni ürəkdən bir söz deyim. Həqiqətən də mən belə bu sualı da yerinə deyirəm ki həqiqətən də mən ürəkdən fəxr edirəm ki bu layihələrdə Aygün Səmədzadənin bu dövrdə, yəni bizim yaşadığımız dövrdə Aygün Səmədzadə ilə bir neçə iş birliklərimiz oldu. Həqiqətən mən ona görə də qürurlanıram və təbii ki həm Aygün ən əsas elə Aygün Səmədzadəyə görə və Azərbaycan üçün o sizin dediyiniz kimi biz arxa məsələn cəhbədə həqiqətən də biz balaca dostlara biz başa salmalıyıq torpağı, mahnılarla həqiqətən də yəni mən çox şeyləri təbliğatçılaşdırdım. Efirdə bu dəqiqə insanlar fikirləşir ki, mətbəx verilişidir. Vətənpərvərlikdən mətbəxdə necə danışa bilərlər? Biz bunun yolunu tanırıq, tapırıq bu formada. Həm ölkəmizin mətbəxindən danışırıq burada. Uşaq oturub baxanda öyrənsin ki, uşaqlar məktəbdə danışa bilsin ki, o böyüyüb dünyaya çıxanda deyə bilsin ki, bizim bax belə ifaçılarımız var, Müsal var, Pərviz var, belə mətbəximiz var. Bu bizim əlimizdən gələn bu dəqiqə budur. Biz bundan artığın eləyə bilmirik. Həm də bizim köhnə azərbaycanlıları da, hansı ki onlar həqiqətən də qəhrəmanlıq. Məsələn, Əhməd Cavad, Mikail Müşfiq, bunları da məncə tanımalıdırlar. Süleyman Rüstəm. Bəli, məsələn də çox insanlar var ki, onlar həqiqətən də o, məsələn, deyək ki, məsələn, mən yadıma salandakı Mikail Müşfiq, Əhməd Cavad, bunlar repressiya, filan, bu şeyləri görüb və onların dayanmayıblar və öz dediklərini üstündə durublar. Vətən sevgisi. Bəli. Bu hamısı həm də bu hamısı vətən sevgisi, bütün bu onların həyatı, onların yazdıqları hər bir kəlmədə özünü göstərir. Mən Fərid sənin sözünə bir qüvvət verim. Milli mətbəx deyirsən, əslində musiqidir, milli mətbəxdir. Bunlar xırda şey deyil. Bunlar əgər xırda şey olsaydı, o mənfur düşmənlərimiz bunları uğramazdı, özlərinki eləməzdilər. Bəli. Musiqimizi götürür, milli yeməklərimizi götürür. Bütün yeməklərimizi, musiqimizi, demək ki, davranışımızı yeri gələndə. Demək ki, Fərid ürəyi ilə bir yerdə böyük bir təbliğat aparır burada. Bəli, əlimizdən gələn. Milli təbliğat. Həqiqətən, bizim mehman da orada. Hayır, düzdür. Mən artıq bəzi sosial şəbəkələrdə görürəm ki, bu mənfur düşmənimiz bizim lüləkavabı artıq özəlləşdirib. Bir neçə dəfə görmüşəm ki, çəkir, deyir ki, lülə bizimdir. Yəni, xarici dövlətlərdə. Dolma sonra. Dolma çoxdan olur. Yəni, lavaşdır. Onları artıq götürürlər. İndi keçiblər bizim lüləkavaba. Gərək biz yəni, bunu təbliğ eləyək ki, lüləkavab bizimdir. Yəni, göstərək onlara. Hətta dondurmadan belə lülə kebab bişirə bilərəm. Yəni təqdim eləyə bilərəm. Görmüşəm. Yəni bir dəfə eləyərsən. Burada yumurta şəraiti yox. Yumurta təşkil eləyərəm. Yumurta kebabı köhnədir, amma dondurma lüləsi, yəni qəliz bir şeydir. Necə olur? Dondurma yanmır, ərimir, qızarır, qəşəng şişdən çıxardıb təqdim eləyirsən. Ay maşallah. Sağ olun mehman üstad. Növbəti dəfə gələrsiniz. İnşallah, məncə inşallah. Bunu eləməyə mən yumurtanın, məsələn, kebabını görmüşəm. Məsəl üçün, indi onlara desək, götür marujna lüləsin bir şey, deyəcək belə şey olar. Amma faktiki mən sübut eləmişəm, məni tanıyanlar bilir ki, yəni, dondurma lüləsi. Mayamıdan tanınmış Steven gəlmişdi Azərbaycana, efir vasitəsilə məni görüb gəlmişdi. Steven'la mən... Yəni, hansı Steven-dur? Steven Miami-də yaşayır, məşhur kulinardır. YouTube-da bunun çıxacaq, barbekü ustasıdır. Kebab ək. Bəli, o görmüşdü həmin dondurmanı, durub Azərbaycana gəlmişdi. Mənə axtarıb tapıblar, Azərbaycanda gəlib görüşdüz onu? Elə olub ki, bəli, görüşdüm. Steven sənə nə dedi? Kanalların birində reportaj da getdi.
həmin dondurma lüləsi göstərildi ona. O dedi ki, mən neçə illərdir barbekü ustasıyam, mən görməmişəm. Qardaşım, o Stevenson onu hazırlayırsan, aylardır burdasan, bu Fərid Winston'ın onu hazırlamırsan. Mənim süpürəm izləyicilər üçün niyə hazırlamırsan? Ben mehman usta, sən da... Fəridin verilişini qoymuşsan böyrü üstə, bu pişir Allah olsun. Həmin anda mən Moskvada olmuşam. Steven gəlib Moskvaya, ona deyiblər ki, mehman Bakıya gəlir. Öz aramız Steven düşüb sən dalıcan, ha? Bəli, o durub Bakıya gəlmişdi, Azərbaycana. Steven indi gəlib bunun reseptini istəyəcək, danış. Stevenson, görürsünüz, sənətkar olmaq lazımdır hər yani, işdə, hər peşədə. Murqutuşdur bu. Steven'a səslənlə, Murqutuşdur da gəlin, gəlin elə bizim verilişə, sizə bu barbekü ustası kimi, yəni sizə müxtəlif reseptlər göstərə bilərik. Deməli, dana və ya xud quzu ətini ət maşından çəkilir, cəfərli ilə bir yerdə soğansız. Maşının için təmizləmək üçün sonda bir balaca soğan çəkə bilərlər. Çünki maşının içində ət qalacaq, bir soğan çəkmək olar, duz istiot vurulur, yaxşıca qarışdırılır və fındıq boyda küftəciklər hazırlanır. Tava qızdırılır, əlavə eləyirik, soyuq tavaya atmayın. Çünki dağıla bilər. Tava yaxşı, yağ yaxşı qızmalıdır ki, atan kimi yəni dağılmasın. İndi isə əlavə eləsə? Soğan əlavə elədik. Yox, xırda doğranmış. Əlavə elə. Əlavə eləyirik. Kim istəsə bura zirinclə əlavə eləyə bilər. Həm də qoyun ətindən qorxmuyun istifadə eləməyə. Çünki hava içində... istidir deyə tamaşaçıların çoxsu fikirləşər ki, içində qoyun əti olsa onun dadını öldürəcək bu. Abqora neytrallaşdırır. Qoyun ətini deməli abqora neytrallaşdırır. Abqora bir problem zirinclə dediniz. Bax, çox dadlı bir təyamdır. Abqora içki deyim, nə bileyim bu nə deyirlər? Abqora çiy üzümün çamışısıdır. Müalicədə də istifadə yaxşı olur. Yaxşı üzüm olur. Sirkə deyil də. Yəni, görürsünüz, ara çalanda götürüb abqora sürtürür. Yəni adına baxın abqora, yəni qora suyu. Görün Allah Taalanın işinə baxın ki, arı olan vaxtı üzüm yaşıl olur. Bəli. Ab sudur, qora da qoradır. O demlə qora, bəli, üzümün bəli. Ab qora. Arı çalanda götürüb onu üzümün kalını sürtürlər üstünə ki, şişməsin. Allah Taalanın işinə bax ki, neyməti yetirir hər anda. Əlavə elə. Belə, kimdə abı qara yoxdursa limon sıxa bilər. Bəli, bəli, bağla. Və indi isə biz Pərvizdən ifa istəyirik, Pərviz. Və məmnuniyyətlə yenə də bayaq. Hansı mahnısıdır? Qeyd elədiyiniz kimi Aygün Səmədzadənin mahnısıdır. Əhməd Cavadın sözlərinə. Niyə gəlmədin? Niyə gəlmədin? Bu da gözəl bir hadisənin bir şeiridir. Yəni, Əhməd Cavadın həyatından olan bir şeydir. Və Əhməd Cavada aid bir film çəkdilər Türkiyədə onun həyatından və bu mahnımız da onun soundtrack oldu, bu filmin soundtrack oldu və dinləyək. Niyə gəlmədin? Bütün niyə gəlmədin? Gəlsin.
bəh, bəh, bəh. Bergamotlu, Earl Grey'li filli çay. Baxın, adı da rahatdır. Filli, filli. Yeni bir brenddir, Astara çayın brendidir. Xammal Şırlanka'dandır. O gözəl Şırlanka diyarından gələn xammal Astaramızda qablaşdırılır və filli çay brendi altında satışa çıxarılır. Bütün marketlərdə var. Uşağı elə bu dəqiqə göndərin. Deyin ki, gedin o fillidən al, gətir. Siz də dadın, bergamotlu çaydan zövq alın. Əziz izləyicilər, sizə Maliyoçek haqqında danışmaq istəyirəm. Xanımlar, daha yaxın əyləşin. Əgər sizin evdə çoxdandır geyindiyiniz cins gödəkçələr varsa, Maliyoçekə müraciət edin. Instagram səhifəsi belə gedir. O xanım sizin gödəkçələrinizin üzərinə müxtəlif növdə dekorativ tərtibatlar verəcəyi, rəsimlər çəkəcəyi. Əgər siz hədiyyə etmək istəyirsinizsə yaxınlarınıza portret və müxtəlif növ tablolar, onun üçün də Maliyoçekə müraciət edə bilərsiniz. Təşəkkür edirik. Instagrama daxil olun. Əl işləri ilə daha yaxından tanış olun. Bildiyiniz kimi su həyatdır və yay aylarıdır. Suya tələbat çoxdur. Mətbəximizdə də dadlı yeməklər üçün təmiz su lazımdır. Əgər sizin evinizdə su filtri yoxdursa, elə bu dəqiqə Surə Su şirkətinə zəng eləyin, evinizə çatdırsınlar. Çox dadlı və sağlam və təmiz sudur. Sponsorlar: Filli Çay və Maliyoçek Art Design Qrupu. Verilişimiz davam edir. Mənim süfrəmdə artıq yeməyimiz bişdi. Mehman, servis elə. Deməli, yeməyimiz demək olar hazırdır. Bu belə yeməyəcək. Bu 2 dənə oğlan, 3 dənə oğlan mı necə yiyəcək? Deməli, ət maşınla, cəfəli ilə bir yerdə çəkilir. Kim istəsə ayrıca soğan qorsun. Fındıq boyda küftəciklər hazırlanır. Küftəciklər qovrulur, sonra ora xırda doğranmış cəfəli, abuqora, duz istiot vurulur, hazır vəziyyətə çatdırılır. Fındıq deyil, qardaş, bayaqdan desən biz dinmirik, qozdur. Fındıq boyda da. Qoz boydadır. Qoz bu boyda olmur oxu. Niyə olmur? Kim istəsə sizin üçün vura bilər. Çox dadlı yeməkdir. Çəkim də. Və hazır. Qəşəng qoxusu var. Dadına baxmağınızı istəyirəm, dostlar. İkinizə böyük məmnuniyyətlə. Buyurun, qab zəhmət olmasa. Bir dəqiqə çəkərəm. Mənim süfrəmdə bu gün mur qutuş bişdi. Mur qutuş. Yəni bu cavab baxır. Turşu kebab deyirlər canım. Turşu. Sən niyə belə turşu kebab bişirmisən də? Bəli də. Və indi axırda deyir ki, turşu kebab bişirmiş. Yəni bu qutuşdur da. Bunu indi dadına baxın, qiymət verin. Yaxşıdır. Bu bizim bildiyimiz turşu kebabdır da. İyi, çox gözəl gəlir. Çox. Həqiqətən. Mehman maraqlı dadıdır. Oy. Mənim süfrəm həmişə açıqdır. Yəni həmişə gələ bilərsiniz. Burada həmişə ləzzətə fəhm olar. Yanında astara düyüsü nə gedər? Gedər, yəni olar, yəni amma... Məncə, bu nəyinəsə getməlidir. Turşu kebab adətən düyünlə olur. Bəyəqdən desəkdir turşu kebab, mən burada özüm düyü hazırlayardım. O adın fərqlidir. Əsas odur ki, bugün fərqli bir qədim yeməkdənlərdən birini hazırladıq. Mur qutuş, yəni belə turşu kebab da deyə bilərsiniz. Təşəkkür edirəm. Çox dadlıdır. Əllərinizə sağlık. Sizə tövsiyə edirəm ki, düyün ilə hazırlayın bunu. Yəni mən də bu gün öyrəndim. Keçən dəfə də fərqli formasını bişirmişdi toyuqdan. Mehman gələn dəfə isə o dediyi lülə və dondurmalı lülə hazırlayarsan inşallah. İmkan olar manqal şəraitimizi. İstəyirsiniz yağda qızardım onu. Yox, yağda manqal təşkil edəcəm mən sən sonra. Manqal məndə də var evdə. Gətirərsən o tərəfdə bişirərik. Problem yoxdur. Və yeməyimizi yedik. İndi bir iki sual vermək istəyirəm. Siz bilirəm ki, uzun illərdir səhnədəsiniz. Amma öz kübarlığınız mı deyim, mədəniyyətiniz mi deyim, yoxsa yaradıcılığa yanaşmanıza görə fərqləndiniz və amma efirlərdə çox hər gün efirdə deyilsiniz. Amma mən bir tamaşaçı kimi sizi tez-tez görmək istəyirəm. Bilirsiniz nədir? Musiqinin keyfiyyəti. Siz kimi keyfiyyətli ifaçılar qalıb kənarda. Aslında bu böyük, çox böyük bir fəlakətdir. Böyük bir mövzudur. Bu, yəni ola bilər ki, bir qism 50%-i bizdən asılı olmasın. Məsələn, yox, sizi, hamı sizi üzərim... görəndə deyir ki, hə, yoxsan, visual, yoxsan, tərbi, o demək rahatdır. Amma bəli, sizə... onu demək istəyirəm ki, yəni, bugünkü olan o tələbat, zövqsüzlük, şəxsən məndə böyük bir küskünlük yaratmışdır. Bir ara tam yox olmaq. Mən 2 il səhnəyə çıxmamışam, boynuma alıram. Həli, səndə də olur. Mən özüm də getməmişəm verilişlərə. Elə bir verilişlər olub ki. Bəli, elə qonaqlarım. Mən belə başa düşürəm ki, siz də, Vüsal da, onlar boş səsküy arxası ilə getməyiblər, elə sənət dalı ilə gedirlər.
bugün de böyle o lazımdı. Yani Efre o lazımdı. Ona spor göre ona göre bu değil. Büyük bir mövzudur. Yani sənəti olanlara, sənəti çiğnində daşıyanlar siyasında mən özümü görürəm. Böyle təvazukarlığından uzaq olsun. Yani istəyərdim ki bizə dəstək olsun. Çünki bilirsiniz ki bizim işimiz maddiyyata çox bağlıdır. Eğer mən keyfiyyətli mahnı istəyirəmsə puldur. Eğer mən keyfiyyətli klip istəyirəmsə puldur. Ve her şey toya söykənmir. Məsələn biz sırf toy musikçisi deyilik. Mən Flarmonia'da çıxışlarım var. Böyük orkestrindən. Bilirəm ki Pərvizin də var. Bizim Heydər Əliyev sarayında da çıxışlarımız olur. Yəni böyük mühüm məclislərdə iştirak edirik. Yəni biz sənəti bilib bizə etibar edib bizi səhniyə bizə həvalə edirlər. Aktyor siması da var. Həm də sizə Mehman usta bağışlayın. Həm də mədəniyyətin təbliğində, musiqinin təbliğində xaricdə, ölkədən kənarda belə əlbəttə sənət lazımdır. Bax mən Pərvizin tembri üçün çox qarışmayacaq ortaya. Pərvizin tembri gələndə inan Allah'a mən ağlamaq istəyirəm. O tembr var, Azərbaycan havası gəlir. Yoxdur heç kimdə o tembri, qalın o Mirzə Babayevi xatırladır tembri. Bu lazımdır bizə Azərbaycan musiqisinin yəni Yaşatmaq üçün, daha da inkişaf elətdirmək üçün mütləqdir. Sənin tembrin də fərqlidir. O gecikmiş etirafı oxuyursan, yəni o ömrünə bir dənə qısa... Ömrünə qonadı sevgin, yolundan uzaqdın elin. Daha susar gözümdə, uyuyar ürəyimdə, dinər mahnılarımda. Bu bir siz nə yadıma düşür? 2010-cu ildə bu mahnı yeni çıxmışdı. Mən ATV-də təzə işə başlamışdım. Orada hamı bir iki nəfər qoymuşdu. Həmin günü xatırladım, həmin vaxtı xatırladım. Payız ayları idi. Hələ bu mahnının insan dinləyəndə elə payızı xatırlayır. Bilmirəm nəyə görə. Bu elə bir dərin ayrılıq, dərin mahnıdır ki, ümumiyyətlə Aygün Səmədzadə musiqisi Aygün Səmədzadənin idi. Burdan qucaq dolusu salamlarımızı göndəririk. Allah ömür versin gözəl sənətkarımıza. İnsanı sanki bu havasını dəyişdirir. Və dərinliyə aparır, adamı ruhən dincəlir. Başa düşürüz, bu böyük bir istedadlıdır, böyük bir sərvətdir. Sərvətdir, həqiqətən sərvətdir. Fərid, bu qardaşların üzünə demək olmasın, araşdıranda görürsən ki, tamaşaçı komenti bunların ifalarının altında çox müsbət rəylər yazılır. Yəni, mən görməmişəm, yəni Qüsal Adi YouTube-da yazılır, rəyvizə sağlıq, əladır, gözəldir, sevirlər. Əslində, tamaşaçı da belə tamaşaçı ünsiyyətdə ola bilmir bu ifaçılarla. Nəyə görə ola bilmir? Pərvizlə, sizlə və digər sizin həmkarlarınız var. Onlar çünki da küsüblər artıq. Bu musiqisi çox həssas olur. Yəni hamı bilir. Musiqisini küstürmək olmaz. Yox, sizdə bir sizin etika var. Mən sizə anlatım. Elə musiqiçilər var ki, özü zəng eləyirdir ki, qardaş, nə olar? Mən efirə çağırdım, mən efirə çağırdım. Ay sağ ol. Var, var elə şeylər. Amma siz dəvət gözləyirsiniz. Yəni siz yox. Yerini bilən, yox, o düzdür. Amma biz də vaxtıkən məsələn müraciət mən eləmişəm ki, mənim plan mahnım var. Mən plan mahnı evləşə çıxmışam. O formada demirəm. Və elə görürsən ki, soyuq münasibət yananır. Üstünü yanadır. Deyirəm mən oxumuram. Yaxşı, qoy plan kəs oxusun. Görə necə oxuyacaq. Yox, bir günah oxuya bilmir axı. Günah sizdə də var. Siz də efiri boş qoydunuz. Bu verilişlər nəyinəsin? Toyxana musiqisi. Yox, axı vaxtında dəvət lazım idi. Axı diqqət lazım. Yox, məsələn mən bir dəfə verilişə getmişdim. Mən orada dedim ki, məsələn əsəblər. Bir mahnı var, məsələn. Elə niyə gəlmədim? Dedim, xahiş edirəm, lirika olmasın. Biraz nə bilim nə. Mən onu başa düşmədim və ona görə də əgər mahnı gözəlsə olmalı, lirik də olmalı. O adamların heç bir təklifi olmaz. Bəzən bir tələb də başqadır. Biz tutaq ki, gündəlik verilişlər var, formatı var. Amma o da başa düşmür. Məsələn, sizə görün nə qədər adamlar baxır, balaca uşaqlar, bir gün hansısa bir maşını qoymaq olar. Sən filan balaca uşaqlar da sənə bir şeylə baxmağa başlayır. Amma veriliş də elə bir şeydir ki, verilişdə yalnız yaxşı şeyləri təbliğ eləmək. Mütləq. Mütləqdir ki, lap lirik olur, nə olur olsun, amma keyfiyyətdə olsun. Bəli, zövqlü musiqi həmişə öz sözündür. Yəni, bir də məni heç kim məcbur eləmir ki, sizin musiqilərinizi dinləyim. Mənim bir də heç bir pul qarşılığında, heç bir, nə bilim, bu hit olar, filan nə olar, özümə uyğun olmayan mahnı heç vaxt oxumamışam. Belə qalın, belə davam edin. Siz bu formada sevilirsiniz. İnanın, mənim playlistimdə sizin hər ikinizin ən azı 2-3 mahnısı var. Mütəmadi qulaq asıram. Daha çox xarici dolanda yol gələndə hər dəfə dinləyirəm. Bir gün mən də səndə getmək istəyirəm. Problem yoxdur. Gecələri. Yəni, nə vaxt getsən. O fərqliliyi mən həmişə sizin səsinizə duymuşam. Sağ olun ki, gəldiniz. Bugün bizim studiyanı, bizim tamaşaçıları sevindirdiniz.
Sizi həmişə gözləyirəm. Qapımız mənim süfrəm həmişə sizin üzünüzə açıldı. Qarşılıqlı diqqətinə, dəyərinə, qiymətinə görə təşəkkür edirik. Sizdə çox biz həmişə gəlsin. Bəli, biz də sizə çox sağ olun deyirik. Ürəyinizə sağlıq. Sağ ol ürək, sağ ol. Var olun mehman usta. Mehman sən də sağ ol. Çox sağ ol. Təşəkkür edirəm sənə. Sən də əziyyət çəkirsən, can qoyursan. Əziyyət deyil, vallahi əziyyət deyil. Mən fəxr edirəm ki kiməsə nəyisə öyrədim. İnsanlar sevdiyi işi görəndə zövq alır. Mehman usta. Həqiqətən. Bəli, bəli, bəli. Mən ürəyim səni də sevirəm, bütün tamaşaçıları sevirəm, bütün Azərbaycanı sevirəm. Biz bir olaq, güclü olaq, elə olduğumuz kimi qalaq demirəm, olduğumuzdan da daha güclü olaq inşallah. Və sonda ifa istəyirəm sizdən. Aha. Aygün Səmədzadə musiqisi və sözlər Qənirə xanım Paşayeva.
sponsorlar Filli Çay ve Malioçik Art Design Grubu.